Salam, xoş gəlmisiniz hər birinizə, dəyərli izləyicilərim. Bugünkü videomda sizlər üçün Sovet dövrünün məşhur şirniyatlarından və çox sevilən şirniyatlarından biri olan iki qatlaşdırılmış südlü waffle şirniyatını hazırlayacam. Xəmir üçün 3 üç ədəd ağlı sarılığı yumurta götürürük, üzərinə yarım stəkan, yəni 100 qram şəkər tozu, çay qaşığı ucunda duz və bir paketdə, e, yəni 5 qram şəkərlivanilin əlavə edirik və bunları mikserlə ağarana qədər hardasa bir 4 dəqiqə müddətində qarışdırırıq. Vaflə aparatı olmayanlar bu resepti rahatlıqla tavada ocağın üzərində hazırlaya bilərsiniz. Belə qədər ağardıqdan sonra üzərinə yarım stəkan, yəni 100 ml süd əlavə edirik. Çalışın ki, süddür, yumurtadır, bunlar hamısı ev temperaturunda olsunlar. Soyuq halda, soyuducudan çıxardıq istifadə etməyin. Öncedən hamısını çıxardın, ev temperaturunda qalsın və ilıq halda istifadə edin. Və 100 qram da kərə yağımızı əridirik və ərimiş 100 qram yağımızı da xəmirin içərinə əlavə edirik südü və yağı da əlavə etdikdən sonra yenə də azacıq bir az mikserlə qarışdırırıq. Ən sonda isə unumuzu əlavə edirik. Onu da nəzərinizə çatdırım ki, bu xəmirə nə qabartma tozu, nə də soda vurulmur. Çünki vaflinin xəmiri şişməli, qabarmalı deyil. Ümumilikdə bu xəmir üçün 200 qram un istifadə etdim. 200 qram un da 200 millilik stəkan ölçüsü ilə 1 stəkan yarım un edir. Unumuzu da əlavə edib yenə də mikserin ə yavaş sürəti ilə qarışdırıb və xəmirimiz hazır olur. Unutmamış, onu da qeyd etdim ki, bu xəmirə mən 100 ml süddən əlavə ən sonda 3 xörək qaşığı da artıq süd əlavə etdim. Yəni ümumilikdə 100 ml, yəni yarım stəkandan 3 xörək qaşığı artıq süd istifadə etdim bu xəmir üçün. Xəmirimizin də qatlığını göstərdim sizə. Nə çox duru, nə də çox qatı olmayan bir xəmir olur. Demək, blinchik tavamızı ocağın üzərinə qoyuruq. Tavamız tam qızdıqdan sonra, gördünüz kimi, qətiyən yağ əlavə etmirəm. Demək, ki, bir çay qaşığı dolu xəmirdən götürürük və xəmiri əlavə edən kimi tavanın çərçivəsinə qaşığın arxa hissəsi ilə xəmrimizi yayırıq tavanın çərçivəsinə. Mən tam yaymıram burada çünki mənim tavam 24 santimetrdir. Vaflələrin çox uzun alınmasını istəmirəm. Ona görə çox iri ölçüdə etmədim. Amma sizlər məsələn 22 santimetr tavanın çərçivəsində hazırlasaz, onda elə birbaşa siz bütöv xəmirdə yaya bilərsiniz tavanın çərçivəsinə. Onda 22 santimetr tavada hazırlasaz, onda 2 xorəq qaşığı xəmirdən əlavə edin. Əlavə edən kimi mütləq dərhal baxın qaşığın arxa hissəsi ilə xəmiri yaymaq lazımdır. Və onu da qeyd etdim ki, bu xəmiri mütləq çox az odda bişirmək lazımdır. Yəni orta atəkdən də az, yəni vam odda bişirmək lazımdır. Çünki bunu siz əgər yüksək odda bişirsəzsəz, onda Çox yumşaq alınacaq. Bildiyiniz kimi bu vafli turbiçkalar o vaxtlar, yəni Sovet dövründə də satılarkən hər zaman bu xırçılıtlı olurdu. Yəni dişləyəndə xırxır olur. Ona görə xırxır olması üçün mütləq bunu çox az vam odda bişirməlisiz və hər xəmir, həm hər vafli ardaca təxminən bir 5 dəqiqə müddətində bişir. Burda ocağın atəşini də mən sizlərə göstərmişəm. Çox az odda bişirmək lazımdır. Bir daha qeyd edirəm, gür odda bişirsənsiz, orta atəşdə və ya gür odda bişirsəniz, onda pavilləriniz, xəmiri yumşaq alınacaq, xırtırt olmayacaq. Yox, əgər xırtırt olmağını istəyirsinizsə, onda mütləq çox az ə, vam odda səbrlə bişirmək lazımdır. Ocaqdan götürən kimi də həmin, yəni tez bu xəmir qalıq quruyur. Ona görə birbaşa tez bükmək lazımdır. Mən oxloqla büktüm ki, ə, orta hissəsi biraz Ə, biraz məsafə qalsın ki, içərisinə qatlaşdırılmış süd və ya krem doldurmaq üçün. Amma siz içliyi biraz az doldurmaq istəsəz içərisinə, onda oxlovsuz da bükə bilərsiniz. Sadəcə elə əlinizlə də bükə bilərsiniz, amma mütləq isti istidavadan götürən kimi ə, tez bükmək lazımdır. Bükürük 1 saniyə müddətində belə oxlovda biraz belə saxlayıram əlimdə, sonra isə oxlovu çıxadıram və formasını gördünüz kimi ə, rahatlıqla alır. Bir daha qeyd edirəm. Əgər xırtxırt -xırt olmasını istəyirsinizsə, vaflərinizin onda mütləq çox az odda bişirin, səbrlə bişirin. E, bir də ki, istisdir. -isti, tavadan çıxardan kimi mütləq e, bükmək lazımdır. Qalıb soyusa onda bükə bilməyəcəksiz, qalıb qırılacaqlar. Bir də ən əsas məqamı nəzərinizə çatdırmaq istəyirəm. Bu xəmir qaldıqda biraz qatlaşır. Demək, ki, xəmiri qaşıqla tavanın içərisinə əlavə edib yayarkən e, görsəniz ki, yayılmır belə belə toplan topalanır bir yerə xəmir. Onda içərisinə bir xörəyi qaşığı və ya 2 xörəyi qaşığı, yəni az az, bir dəfəlik çoxu yox. Az az belə süd əlavə edin, qarışdırın. Daha sonra isə yenə xəmiri bişirməyə davam edin. Dərhal xəmir düzələcək. Artıq hamısını bişirib hazır etdim. Gördüyünüz kimi baxın, bucür xırtxırt olmalıdır vaflələrimiz. Bucür xırtxırt olması üçün də sizlərə qeyd etdim ki, yəni mütləq Çox az odda bişirmək lazımdır ki, bucurlar xırt-xırt alınsın. Yox, qur odda tez bişirib götürsəz, onda vafləriniz xırt-xırt olmayacaq, yumşaq alınacaqlar. İçlik olaraq da mən ə, Sovet dövründə olduğu kimi içərisinə qatlaşdırılmış, qaynanmış süd əlavə edirəm. Ə, demək, ki, siz istəsəniz ki, içlik biraz az olsun, onu ə, qaşıqla da və ya bıçaqla da içərisinə yığa bilərsiz. Bu cür qanada torbası ilə içərisinə qatlaşdırılmış südü doldurduqda içli e, biraz bol olur. Amma siz az miqdarda istəyirsinizsə, yenə də qeyd edirəm, bıçaqla və ya e, qaşıqla çay qaşığı ilə içərisinə içli doldura bilərsiniz. Və mən bir qədərini, çox hissəsini demək olar ki, qatlaşdırılmış süd ilə etdim içərisini. Qalan e, demək, vafliləriminsə içərisinə mən qaymaqlı krem dolduracağam. Sonda isə üzərinə də görünüşünə görə bir az da şəkər pudrası səptim və vaflilərim hazırdır. Sizlər də zövqə görə içərisinə həm qatlaşdırılmış süd, həm də zövqə görə istədiyiniz kremi əlavə edə bilərsiniz. Vaflə aparatı olmayanlar bu üsulla tavada çox rahatlıqla bu vafliləri hazırlaya bilərsiniz. Bircə on deyə bilərəm ki Çox ləzzətli idi. İnanın ki, hələ bunun xəmirini bişirərkən xəmirin ətri bütün evi bürümüşdü. Çox dadlı alınıb, xırçılıtlı, möhtəşəm vaflirlərdi. Mütləq hazırlayın, həm özünüz, həm də evladlarınız çox bəyənəcəklər. Burda vaflərlə necə xırxırt olmasında sizlərə göstərdim. Göz haqqınızı halal edin. Ümidvaram ki, videonu bəyəndiniz. Bəyənənsəz like düyməsina basmağı unutmayın. Sağ olun.